Görünür. Aynı ədəd silsiləsində bu verilib, o gözəl, bu verilib, o da gözəl. Bu n həddinin cəmini tapın. İndi burada məntiq nədir? Baxın, qısa və konkret nədir? Əgər 3 ədəd ədədi silsilə əmələ gətirirsə, ortadakı hədd qonşularının cəminin yarısı olur. Və bu 3 ədədi biz toplayanda, bax a plus c 2b daxil, bu b də gələndə 3b olur. Bax bunu unutmayın. Ədəd silsilənin gözəl keçidi burada var. Deməli, bax, bunu toplamaq, düsturdan istifadə eləmək. 3 dənə A2 deməkdir və bu 40'mış olsun. Bunu toplamaq, ortanın 3 dənə A1-1'i deməkdir, o da 140'mış. Belə. Onda bunları toplayanda 3 dənə A2 plus A1-1'i toplayanda 180 alınır və A2 ilə A1-1 olur 60. İndi keçidə fikir verin. A1 plus bəs A1 nədir görəsən? Bax, 2 ilə n minus 1, n plus 1 indeksə görədir. 1 ilə de n plus 1 indeksə görədir. Deməli, bu da 60'dır. Ona görə səndən SN istəyir. Çünki burada cəm nədir? A1 plus AN, A2, A3, AN. Yəni, SN istəyir. SN üçün də bax, yazıram A1 plus AN, bölünsün 2, vurulsun n. Bura nə qədər də 60'dır. Yerinə yazın, eləyir 30N. Bu daha gözəli soldu. Bir var ki, parçalıyasız A1 delərə, bir var ki, bu keçidlərinə yazasın.